Yaponiyanın mərkəzi hissəsində baş verən zəlzələdə ölənlərin ümumi sayı 65 nəfərə çatıb. Bu barədə bölgə rəhbərliyi bildirib. Məlumata görə 100-dən çox insan yaralanıb, onlardan 17-si ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Yeraltı təkanlar nəticəsində 200-dən artıq yaşayış binasının dağıdıldığı bildirilir. Qurbanların və xəsarət alanların əksəriyyəti davam edən zəlzələlərin episentrində olan və təbii fəlakətdən ən çox zərər çəkən Isikava prefekturasının sakinləridir. Zəlzələlərin fəsadları ilə əlaqədar ölkənin Isikava, Niigata və digər ərazilərin 60 minə yaxın sakini təxliyə edilib.